Həmişə bax beləcə, beləcə gözəl toylu düyünlərdə olasınız. Bax belə gözəl toylardan qoy çalınsın il boyu. Qismət olsun hamıya, hamınıza bax beləcə evlat toyu, beləcə bala toyu. Sözsüz ki bu gözəl mübarək günümüzdə həm də qonaqlarımızın istəyidir. Əslində baxanda heç burada qonaq yoxdur, amma Qarabağların qonaqları olduğumuza görə bəzən mən müraciət edəndə qonaq deyirəm. Hamılıqla hamımızın istəyi ilə Orxan Mirzəyev. Hə Orxan? Böyük məmnuniyyətlə bizim çox istedadlı, gözəl sənətkarımız, dəyərli qardaşımız, istedadlı qardaşımız Orxan Mirzəyevdən gəlir musiqili təbrik. 282 maşına yaxınlaşın.
Thank you.
Thank you.
Thank you.
Orhan, Orhan, Orhan. Teşekkür ederim. Çok sağ olun. Elhamınız var olasınız. Emil Bedelov bizim çok popüler müğennimiz, çok sevilen sənətçimiz, hamılıkla hamımızın gözel tanıdığımız sevilen müğennimiz Emil Bedelov. Teşekkür ederim, her vaxtınız hayırlı olsun. Mən ürəkdən Tural kardeşimi təbrik edirəm, göz aydın olsun. O gün olsun inşallah bu gül balalarının böyük toyuna, böyle mehribancasına hamımız yığışaq, sevinək, şənlənək. Tural da oradan gözel kardeşdir, gözel sənətçidir. Allah onun yollarını həmişə açıq eləsin. Ürəkdən təbrik edirəm. Biraz nasazam, oxumayacağım. Burada sənətçi dostlarımız çoxdur inşallah, oxuyarlar inşallah. Allah'ın köməklə bir daha ürəkdən təbrik edirəm. Ay zaman benim, buyurun. Emin, teşekkür ederim, çok sağ ol. Ha. Estafeti... Nöbeti çok güzel müğannimiz, çok sedatlı müğannimiz, çok sevilen sənətçilerimizden olan popüler müğannimiz Leyla. Leyla Hanım'la karşı edeceğim. Ama alkışlarınızı eşitelim de. Alkışlarınızı eşitelimden sonra Leyla Hanım'la karşı edeceğim ve sənətçilerimiz Elman Namazoğlu. Zahmet olmasa buyurun. Tural, təbrik edirəm. Böyük oğlan olsunlar inşallah. Böyük toylarında iştirak edəyək. Şarkıyla kavuşur.
Canan sen ister
insan ister. İlham alırım, İlham alırım ince sesinle, nefesinle. Şuh şuh güzelim sen, sen kalbi temiz, anlıyor şuh şuh güzelim sen, ellerde yolun yok, üstüne hayran seni ister. Geçse zaman geçse, efansız bela olsa ya, evvelki muhabbetle, evvelki muhabbetle Süleyman seni. Thank you.
sonra perişan edin. Leyla teşekkür ederim. Çok sağ olun. Thank you.
bravo. Bir daha var olasız deyirik. Bax, çox dəyərli xanəndəmiz, çox istedadlı, çox gözəl xanəndəmiz, hamılıqla hamımızın gözəl tanıdığımız, sevilən gözəl sənətkarımız Mirələm Mirələmov buradadır. İcazənizlə, sözsüz ki, böyük məmnuniyyətlə bu alqış sədaları altında hörmətli xanəndəmizi Mirələm Mirələmovu dəvət edin mikrofona. Buyur Seyid. Azam əməlim, çox sağ olun, minnətdarım, var olasınız. Həmişə xoş günlərdə olasınız. Mən də salamlayıram bütün dostları, yoldaşları. Tural qardaşımızı təbrik edirəm, gül balasını xeyrin görsün. Allah mübarək eləsin. Böyük oyunda inşallah. Allah mübarək eləsin bir daha. Dəyərli musiqiçi yoldaşların hər birini salamlayıram. Əziyyət olanları da ayrılıqda. Elman müəllim başda olmaqla.
Çıtan
bəxtim müsait olmadım. Kim ona birden bu garin? Al mehi tabanla ya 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 ya. Geldim gördüm perim köçüp yurdu.
merhamet eyler bize gelende. Merhamet eyler bize gelende. Ay bela dola gerdanla kalıncı mesul neyne. Eşk olsun. Mirelem, Mirelem ol. Şey, çok sağ ol. Var olun. Ve icazenizle, büyük memnuniyetle Zemfira Hanım İbrahimova, bizim çok güzel müğannimiz ve hamılıkla sevdiğimiz, sevilen sənətçi, hanım sənətçilerimizden olan güzel müğannimiz gelir. Zemfira Hanım, zahmet olmasa. Zemfira Hanım İbrahimova. Aslında alkışlar benim için yok, bu değerli sənətkarlarımız için gelmeli. Çünkü çok haşirem alkışlayaq. Elman müəllim başda olmaqla bu gözəl qardaşların hər birini salamlayıram. Mirələm, səsin var olsun qardaş. Həqiqətən də insanın ifası elə olmalıdır ki, o bir məsəl var, Arif Babayev çox gözəl qeyd edib. O tüklər qalxmalıdır. Çox sağ ol, təşəkkür edirəm. Tural, təbrik edirəm. Böyük oğlan olsunlar. Allah Taala qismət eləsin. Böyük toyuna gələk. Bax, bu gözəl sənətkarlarımızdan. Mən bir heç nə oxumayacağım. Bir balaca bir şey xahiş edəcəm Elman müəllimdən. Çünkü ifaçılarımız çoktu. Gülü güldanda gören, canı cananda gören, beni zindanda gören anasın. Gülü güldanda gören, gülü gül dalda gören, canı canında gören.
təbrik edirəm. Bir daha Tural, Allah xoşbəxt eləsin. Çox sağ olun, təşəkkürlər. Zəmin, çox sağ olun, çox sağ olun.